bütün dünya da bilir ki, bu Qarabağ bizimdir. Bu torpaq bizim torpağımızdır, ana vətənimizdir. Tarixi torpağımızdır. Bizimdir, bizim de olacaq. Allahın köməkliyiyle. Allahın köməkliyiyle. Gələcək nəsillər çox sevinəcək ki, şükürlər olsun Qarabağ tamamilə işğaldan azad olundu. Azərbaycan dövlətində bir əmin-amanlıq yarandı, bir sakitçilik oldu. Даже не за два часа. После звонка из военкомата, порядка 6 минут прошло, я был уже там. И вот я уже здесь, иду родину защищать, своих детей.